Salam dostlar, Sunday epizodun 3-cü hissəsində hər birinizi xoş gördük. Deməli, bugün biz Sunday epizodun 3-cü hissəsində İçəri şəhərdəyik. Burada belə hər yerin göründüyü bir yerdəyik İçəri şəhərdən. Artıq axşam olur, yavaş-yavaş orada işıqlar yanacaq. Ümid edirəm ki, inşallah yəni, üzüm qaranlıq çıxmır videoda. Bugün təkəm, maalesef təkəm bugün, tək çəkirəm videonu. Deməli, bizim bugün danışacağımız isə nə olacaq? Bugün biz danışacağıq kamerada şəkilləri düzgün çəkən zaman onun instantanesindən, ISO-sundan və diaframından necə düzgün istifadə eləmək olar. Ümumiyyətlə, şəkil çəkən zaman ilk növbədə bizim istifadə edəcəyimiz 3 əsas hissə var. ISO-dur, diaframdır, bir də instantanedir. Bu üçünü biz ümumilikdə, hamısını birlikdə saxlamalıyıq. Hamısını birlikdə düzgün işığını, düzgün yerini yetirməsək, burada bizim şəkillərimiz düzgün çıxmayacaq. Ona görə də ilk növbədə biz ISO-nu qırağa qoyub instantane və diaframla başlamalıyıq. Diyafram bizdə bizim kameramızın içərisində açılıb bağlanan kiçik bir hissədir. Həmin hissədə bizim portret şəkillərimizdə, mənzərə şəkillərimizdə asılı olaraq istifadə edəcəyimiz bir yerdir. Əgər biz şəkillərimizdə ümumiyyətlə bir mənzərə şəkili çəkmək istəyiriksə, biz o zaman biz diyaframı daha açıq tutmalıyıq ki, böyük hissələri fokuslaya bilək. Ancaq portret şəkilləri çəkiriksə, portret şəkillərindən istifadə edəcəksə, o zaman diyaframı biz qısmalıyıq ki, portretin üzünə daha qısa yerə, daha balaca yerə fokuslana bilək və bu bizim şəkilimiz daha effektiv alınsın. Ancaq mənzərə şəkilləri çəkən zaman diaframımızı həmişə açmalıyıq. Diyafram bu işə yarayır və bizdə növbəti isə instantane var. İnstantane nə işə yarayır, ona baxaq ilk növbədə. Deməli, instantane şəkillərinizdə təkcə işığı kontrol eləməklə yanaşı, şəkillərinizdə həm də sürəti kontrol eləmək işinə yarayan bir xüsusiyyətdir. Sürəti necə kontrol edir, işığı necə kontrol edir, ondan danışaq. İnstantane ümumiyyətlə sizin kameranızın içərisində olan güzgünün açılıb bağlanma sürətini müəyyən eləyən bir kəmiyyətdir, belə deyək. Kameranın içərisindəki pəncərənin güzgünün açılıb bağlanmasından asılı olaraq içəri daha çox işıq gəlir və daha az işıq gəlir. Bunu təyin edə bilərsiniz. İçəri daha çox işıq gəldikcə şəkilləriniz daha işıqlı olur. Yəni pəncərənin bağlanma sürətindən asılı olaraq şəkilləriniz daha işıqlı və yaxud da qaranlıq ola bilər. Əgər sürəti necə kontrol edir, ona baxaq bəs. Siz məsələn hər hansı bir maşın şəkili çəkirsiniz və yaxud da hərəkət edən bir cisim şəkili çəkirsiniz. Bu zaman istifadə edəcəyimiz instantane dəyəri minimum səviyyədə olmalıdır ki, şəkillərimizdə instantanemiz, pəncərəmiz tez bağlansın və pəncərə tez bağlananda orada çox az bir kadrı götürsün. Əgər instantaneni az götürsək, pəncərəni tez bağlanmağını götürsək, şəkilimiz kəsik olacaq. Yəni, şəkili tam o ekrandan kəsib götürəcək. Yox, əgər böyük götürsək, həmin flu olacaq. Yəni, bizim hərəkətimiz götürəcək, ona görə şəkilimiz flu çıxacaq. ISO nə işə yarayır? Bəzi ISO da bizdə şəkilimizdə işığı kontrol edən əsas kəmiyyətlərdən biridir. Ancaq ISO-nun diaframdan və instantanedən əsas fərqi odur ki, ISO-dan istifadə edən zaman şəkilimizdə daha çox ISO-nu qaldırdıqca grinlər yaranır. O grinlər şəkillərin üzərində olan qara nöqtələrdir ki, həmin bu nöqtələr şəkilimizə keyfiyyətini itirir, ona belə gözə xoş olmayan bir forma verir. Ona görə həmişə instantane və diafram ayarlarını oynayıb alındıra bilirsinizsə, ISO-dan istifadə etmirik. ISO-nu əvvəlki versiyasının formasında saxlayırıq, yəni aşağı minimum səviyyə tuturuq. Yox, əgər instantane və diafram sizin işinizi görmürsə, onda biz şəkillərimizə ISO-nu da əlavə etməliyik. Belə bu bizim ümumiyyətlə danışacağımız hissələr idi bugün. Ümid edirəm ki, sizin üçün yararlı oldu. İzlədiyiniz üçün çox sağ olun. Gələcək dərslərimizdə görüşərik.